Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bugün sizlərə Telegram kanalımızda paylaşdığım bir neçə sualın izahını verəcəm. Suallarımıza başlayaq. Birinci sualın şərtində deyir. Çoxu azın səviyyəsinə yüksəltmək, azı çoxun səviyyəsinə salmaqdan qat-qat çətindir. Cümləsində isimləşmiş neçə say var? Ümumiyyətlə, isimləşmiş say dedikdə biz mütləq baxmalıyıq ki, həmin say ismin suallarına cavab verməlidir. Çünki hər hansı bir nitqisəsi isimləşərkən mütləq ilk növbədə ismin sualına cavab verməlidir. Daha sonra ismin cəm şəkilçisini, hal şəkilçisini və mənsubiyyə şəkilçisini qəbul edərsə, həmin söz isimləşmiş sayılacaq. İndi biz baxaq görək, cümlədə ümumiyyətlə neçə say var və neçəsi isimləşib. Çoxu azın səviyyəsində. İlə birinci burada çoxu sayını görürük biz və çoxu sayı təsirli hal şəkilçisi qəbul edibdir. Əgər hal şəkilçisi qəbul edibsə, bu isimləşmiş say olacaq. Sonra azın səviyyəsinə. Az saydır, qeyri-müəyyən miqdar saydır, çox da həmçinin qeyri-müəyyən miqdar saydır. Az yəli halın şəkilçisini qəbul edibdir və bu da isimləşmiş say olacaq. Çünki hal şəkilçisi var. İsimləşmənin də əsas xüsusiyyətlərindən biri budur. Hal şəkilçisi, mənsubə şəkilçisi, cəm şəkilçisi olarsa, həmin söz isimləşmiş sayılır. Deməli, çoxu, azın. İkisini götürdüyü sonra digər səviyyəsinə yüksətmək. Burada artıq say yoxdur. İkinci vergildən sonraki hissəyə baxırıq. Azı çoxun səviyyəsinə salmadan qat-qat çətindir. Azı. Yenə də burada qeyri-müəyyən miqdar sayı təsirli halın şəkilçisini qəbul edib və isimləşibdir. Çoxun səviyyəsinə. Çox burada yəli halın şəkilçisini qəbul edib və isimləşibdir. Yəni, az da, çox da eyni saylar həm birinci hissədə, həm də ikinci, yəni vergüldən sonraki hissədə isimləşibdir. Deməli, 4 dənə qeyri-müəyyən miqdar sayı oldu və 4-ü də isimləşib. Düzgün variant C variantı. İkinci sualımıza baxaq. Yırğalandıq sözünün tərkibi ibarətdir. Yırğalandıq sözünün tərkibi, baxırıq ki, burada harasa bir neçə. Bu sualı testi işləyənlərin bir çoxu kök, 2 leksi şəkilçi, 2 qrammatik şəkilçi kimi bu sözün təhlilini götürübdür. Ancaq burada bir məsələyə diqqətləmək lazımdır. Yırğalandıq sözündə yırğa sözün kökü ola bilməz. Ümumiyyətlə, bu tipli söz yoxdur. Biz onu yırğalanmaqla əlaqələndirək. Belə bir söz yoxdur. Sözün kökü birbaşa olacaq yırğalamaq. Yırğalamaqdan yırğalanmaq. Buradakı N samiti leksi şəkilçidir, yəni leksi şəkilçi kimi götürülür. Sonra yırğalandıq və buradakı dığı da heç vaxt bir dənə qrammatik şəkilçi kimi götürmək olmaz. Çox zaman təhlillərdə dığ kimi birləşməni və yaxud dik kimi birləşməni bir qrammatik şəkilçi kimi götürürlər, amma bu belə deyil. Burada dı, şudu keçmiş zaman şəkilçisi, yəni dı deyil, du deyil. Üstə gəlsin, şəxs sonluğu vardır. Yəni, ıq, iç, uq, üç. Ona görə 2 qrammatik şəkilçidir bu. Dığı 2 qrammatik şəkilçi kimi götürmək lazımdır. Deməli, yırğalamaq sözün kökü n, leksi şəkilçi kimi götürülür. Dığ da 2 qrammatik şəkilçi kimi. Yəni, dı üstə gəlsin, şəxs sonluğu, ıq. Bir leksik, 2 qrammatik şəkilçi oldu. Sonra, üçüncü, daha doğrusu digər sualımıza baxaq. Çünki burada səhvən olur ki, bəzən nömrə qoyuram, 5 qoyuram, 7 də qoya bilərəm. Bu artıq mexaniki səhvdir. Məntiqi arzılığı tamamlayın. Məntiqi arzılığı, baxaq şəkilçilər verilib bizə. Pərəst, pərvər, dar və ban şəkilçiləri. Biz burada məntiqi belə başa düşürük ki, buradakı pərəst də bir variantlı şəkilçidir. Pərvər də, dar da, ban da. Hər birisi bir variantlı şəkilçidir. Və məntiq bizdən onu tələb eləyir ki, biz növbəti şəkilçinin də bir variantlı olanı tapaq. Baxırıq, iki variantlıdır, ça, çə. İsim düzəldir, sonra ı-ya baxırıq. I da 4 variantlı olur. I, i, u, ü. İsim düzəldə bilir feildən, isim düzəldə bilir yazmaqdan yazı. Məsələn, sonra, yəni leksik şəkilçi kimi 4 cür bunun növü vardır, yəni 4 formaldır. Sonra D variantına baxaq. Da, də.
Dadə də zərf düzəldə bilir və həm da olur, həm də də olur. Yayda, gündə, ayda, ildə. Sonra Y variantına baxırıq. Lıq şəkilçisi. Lıq şəkilçisi də 4 variantlıdır. Lıq, lik, lıq, lük. Bu şəkilçisi də həm zərf düzəldə bilir, həm isim düzəldə bilir, həm də sifət düzəldə bilir. 4 variantlıdır. Bir dənə qaldı bizə C variantı, gər şəkilçisi. Bir variantlı şəkilçidir. İsim düzəldir, məsələn, misdən misgər. Düzgün variant C variantı. 6-cı sualın, digər sualın şərtinə baxaq. Biri quruluş baxımından digərlərindən fərqlidir. Variantlarımıza baxırıq. A variantına verilib gölməçə. Gölməçə sözünün kökün göl ismi götürürlər. Məçə, maça, məçə qeyri-məhsuldar şəkilçi kimi götürülür. Göl də sözün kökü olacaq. Çünki gölmə sözü yoxdur, ümumiyyətlə belə təhlil eləmək olmaz. Göl sözün kökü kimi götürülür və maça, məçə şəkilçisi də qeyri-məhsuldar, yəni çox nadir hallarda işlənən şəkilçi kimi götürülür. Bu düzəltmə olacaq. Sonra dayaq. Dayaq sözünün kökü dayamaq feilidir. Dayamaqdan dayaq. Düzəltmədir. C variantına baxırıq. Gözdən gözləmək. Gözlə gözləyirsən. Ona görə burada sözün kökü göz olacaq. Göz ismi. Düzəltmədir bu da. Feildir. Sonra başlamaq. Başlamaq baş ismindən yaranacaq. Başdan başlamaq. Ona görə bunların bir-birinə əlaqəsi var. Ümumiyyətlə, düzəltmə sözlərdə həmişə köklə leksik şəkilçisi artırıldıqdan sonra yeni yaranmış söz arasında mütləq əlaqə olmalıdır. Əgər əlaqə yoxsa, biz onu parçalaya bilmərik. Başdan başlamaq. Deməli, bu da düzəltmədir. Sonra gödək sözü. Bu sadədir artıq. Gödək sözü sadədir, bunu parçalamaq olmur. Quruluş baxımından fərqli olanda sadəcə Y variantında gödək sözü oldu, sadə sözdür. Sonra digər suala baxırıq. Biri quruluş baxımından digərlərindən fərqlidir. Bu da eyni tipli sualdır. A variantda verilib yarış. Bu yarışı çox zaman yarmaqdan yarış kimi götürüb səhvlik eləyənlər olur. Yəni, bu formada səhvliklər olur. Yarmaqla yarışın heç bir əlaqəsi yoxdur. Yarış sadəcə kök kimi götürüləcək. Dağıtmaq. Yarış yəni sadə oldu. Dağıtmaq da ismi ilə dağıtmaq fiilinin heç bir əlaqəsi yoxdur. Dağ gördüyümüz dağdır. Hündür bir zirvədir, belə deyim. Amma ki, dağıtmaq nəyisə uçurmaq anlamındadır. Dağla, həmin gördüyümüz dağla dağıtmaq anlamının heç bir əlaqəsi yoxdur. Ona görə bu sadə olur. Sonra D variantına baxırıq. Budamaq. Budamaq da sadədir. Bu da elə özü kökdür. Danlamaq, bu da sadədir. Çünki danla danlanın heç bir əlaqəsi yoxdur. Udlağa baxırıq. Udmaqdan udlaq. Udursan ki, bu udlaq olub adı. Ona görə kök olur udmaq, yəni udmaq feili. Udmaqdan da udlaq ismi yaranıbdır. Düzgün variant C variantı, deməli A, B, D, Y variantlarında verilmiş sözlər sadə sözlərdir. C variantında isə düzəltmə sözdür. Sonra digər suallara baxaq. Mürəkkəb zərfi seçin. Aşağı çəkim. Aha. A variantına verilib növbə-növ. Mən bununla bağlı digər izahımda qeyd eləmişdim. Babə bitişdirici şəkilçisinin köməyi ilə bilirik ki, mürəkkəb zərflər yaranır. Amma bu zərflərə, yəni babə şəkilçisi ilə yaranan sözlərdə bəzi mürəkkəb sözləri istisna edir ki, bunlar zərf deyildi. Həmin sözlər növbə-növ, cürbəcür, rəngbərəng sözləri idi ki, mürəkkəb sözlər olsa da zərf sayılmır. Yəni, babə ilə yaransa da zərf sayılmır. Sifət olacaq, deməli, A, B, D variantlarındakı babə ilə yaranmış mürəkkəb sözlər sifət sayılır. Y variantında da A bitişdiricisi ilə yaranıbdır. Rəngarəng, bu da sifətdir təbii ki. C variantına baxırıq, çünki A bitişdiricisi ilə zərf yarana bilmir, yəni zərf yaranmır. Babə ilə bitişən C variantında üzbəüz zərfi var ki, bu artıq mürəkkəb zərf sayılır.
Yalnız Babədə istisnaları qeyd elədim, növbənöv, cürbəcür, rəngbərəng. Bunlar heç bir zaman zərf kimi götürülmür. Digər hallarda amma üzbəüz, yan bayan bu tipli sözlərdə və yaxud da albadal gördüysə avtomatik götürürük mürəkkəb zərf. C variantı düzgün variant. Sonra digər suala baxırıq. Hansı variantda çoxaltma dərəcəsində olan sifət verilmişdir? A variantı. Tünç çay. Bununla da bağlı qeydlər eləmişdim. Biz bilirik ki, ancaq sifəti dərəcələndirmək olar. Digər nitq hissələrini dərəcələndirə bilməliyik biz. Nə azalda, nə də çoxalda bilərik. Baxırıq burada çay isimdir. İsimi biz dərəcələndirə bilmərik. Ona görə tünç çay biz çoxaltma dərəcəsində olan sifət kimi götürə bilmərik. A variantı çıxdı. Büsbütün. Bunu da qeyd eləmişdim. Bumbuzla büsbütün sözləri heç bir zaman çoxaltma dərəcəsində olan sifət kimi götürülə bilməz. Büsbütün zərf olacaq. Sonra C variantına baxırıq. Balaca. Bu sifətdə çox zaman sualların içərisində çoxaltma dərəcəli sifət kimi verirlər. Eyni ilə mənim verdiyim kimi. Amma bir məsələyə diqqət eləmək lazımdır. Cazə şəkilçisi bilirik ki, morfoloji üsulundan çoxaltma dərəcəli sifət əmələ gətirir. Məsələn, zorbaca, körpəcə. Amma balaca sözünü biz çoxaltma dərəcəsində olan sifət kimi götürə bilmirik. Niyə görə? Bala, çünki sözün kökünü ümumiyyətlə bala kimi, baladan balaca kimi əlaqələndirmək olmur. Ümumiyyətlə, bala övlad anlamındadır, yəni isimdir. Bunu da biz parçalayaraq, cacə şəkilçisini də yanına artırıb çoxaltma dərəcəsi eləyə bilmərik. Bu formada parçalayıb əlaqələndirmək olmur. Ona görə balacanı adi dərəcəli sifət kimi götürürlər. Bunu da götürmürük. Çoxaltma dərəcəsində olan sifəti istəyir, çünki açıq sarı. Biz bilirik ki, açıq sözü sintaktik üsulundan azaltma dərəcəli sifət əmələ gətirir. Açıq sarı azaltma dərəcəli sifətdir. E variantına baxırıq. Olduqca qəşəng. Baxırıq ikinci tərəfə, qəşəng sifətdir. Deməli, sifəti dərəcələndirmək olar. Olduqca təbii ki, ədatdır və ədatlar da bilirik ki, ən, lap, daha, çox, olduqca ədatları sifətlərin önünə artırılaraq çoxaltma dərəcəli sifət əmələ gətirir. Qəşəng sifətinin önünə artırılıb, olduqca qəşəng və sifəti çoxaltma dərəcəsinə gətirib. Çoxaltma dərəcəli sifəti yaranıb. Düzgün variant, Y variantı. Digər suala baxırıq. Sifət və sayın ortaq sualını göstərin. Sifətin suallarını ümumiyyətlə bilirik, sayın da suallarını bilirik. Sifətin sualları necə, nə cür, hansı, sayın sualları neçə, nə qədər, neçə hissə, neçənci və hansı sual da var bununla yanaşı təbii ki. Hansı sual da sıra sayılarının sualı olacaq. Çünki biz bilirik ki, sifətin hansı sualını əksər hallarda sıra sayılarına da vermək olur. Və məsələn, 5-ci sıra və yaxud 5-ci mənzil. Hansı mənzil? 5-ci sıra. Hansı sıra? Bu hansı sualı sifətin sualı olmaqla yanaşı, həmsinin sayı da bu sualı vermək olur. Ona görə sifət və sayın ortaq sual dedikdə hansı sualı baxırıq ki, uyğun gələn sual olur və düzgün variant A variantı olacaq. Sonra digər sualın şərtinə baxaq. Verilmiş saylardan hansı numerativ sözlərlə işlənə bilir? Biz bilirik ki, numerativ sözlər saylarla isimlər arasında işlənir. Amma hansı saylarda isimlər arasında? Təbii ki, bunu da qeyd edək. Numerativ sözlər müəyyən miqdar sayları ilə isimlər arasında işlənir. Yəni, əsasən bunun qaydası belədir. Amma bəzi, təbii ki, məqamlar var ki, bəzi saylar var ki, həmin saylarla da isimlər arasında numerativ sözlər işlənir. Həmin saylar hansı saylardır? Təqribi saylar. Yəni, təqribi sayda deyirlər, təxmini sayda deyilir. Təxmini saylardır ki, təqribi saylardır ki, bu saylarla isim arasında numerativ söz işlətmək olur. İndi biz variantlara baxaq. 5-də 2. A variantında 5-də 2 verir. 5-də 2 kəsir saydı. Bununla, ümumiyyətlə, numerativ söz işlətmək olmaz. Sonra C variantında yüzlərlə verilir. Bu qeyri-müəyyən miqdar saydı. Bununla da isim arasında numerativ söz işlətmək olmur. D variantında birinci. Birinci də sıra saydı. Bununla da numerativ söz işlətmək olmur.
Sonra D variantına baxırıq bir qədər. Bu da qeyri-müəyyən miqdar sayıdır və bu miqdar sayıyla da isim arasında numerativ söz işlətmək olmur. B variantına baxırıq 3-4. 3-4 təqribi sayıdır, yəni təxmini sayıdır. Bilmirik ki, 3-dür yoxsa 4-dür. Məsələn, tutaq ki, deyirəm, 3-4 dənə qələm var. Bilmirik 3-dür yoxsa 4-dür. Ona görə bunun ümumilikdə, yəni təqribi sayıları, təxmini sayıları ümumilikdə bölümü olaraq qeyri-müəyyən miqdar saylarına aid edirlər. Çünki say dəqiq bizə bəlli deyil, amma təxmin edə bilirik. Ya 3-dür, ya 4-dür. Qeyri-müəyyənin sırf özündə, məsələn, xeyli olanda, çox olanda biz bilirik ki, burada təqribi və yaxud təxmini deyə bilmərik neçədir. Amma bu sayların özəlliyi odur ki, burada biz artıq təxmin edə bilirik. Ya 4-dür, ya 5-dür məsələn, ya 2-dür, ya 3-dür. Ona görə bu qeyri-müəyyən içərisində bu bölməni xüsusi ayırıb təqribi saylar adlandırıblar. Və bu saylarla da isimlər arasında numerativ söz işlətmək olur. Məsələn, tutaq ki, deyirəm, 3-4 nəfər insan, 3-4 nəfər adam və yaxud 3-4 baş keçi və s. Artıq baxdıq ki, rahatlıqla bu 3-4 təqribi sayı ilə isim arasında numerativ sözləri işlədə bildik. Düzgün variant B variantı olacaq. Beləliklə, dəyərli izləyicilər, sualların izahı yekunlaşdı. İmtahana hazırlaşan hər bir kəsə uğurlar arzu edirəm. Növbəti izahlarda görüşənədək.